Azadlıq metrosunun yaxınlığında yerləşən bu kompleksdə sizə ən aşağı aylığı olan mənzili təqdim edirəm. Hazır 4% ipotekadadır. Ümumi sahəsi 60 kvadrat metr. Hal-hazırda gördüyünüz otaq yataq otağı. Giriş qapısı, giriş qapısından girən kimi sağda hamam sanitar qovşağı, belə geniş bir hamam sanitar qovşağı var. Dəhliz və hamam sanitar qovşağı istipoldur. Sağda qonaq otağı, studiya tipli olduğuna görə mətbəx və qonaq otağı bir yerdədir. Mətbəx mebelini bu gördüyünüz hissə üçün nəzərdə tutulub bura yığa bilərsiniz. Ümumi görüntüsünü təqdim edirəm. Arakəsmə işlərini görüb mətbəxlə qonaq otağı ayıra bilərsiniz. Buradan eyvana çıxışı var. Qarşıda Landau School, binanın altında isə Bazar Store yerləşir. Dərnəgül metrosunun çıxışında metroya cəmi piyada 200 dəqiqəlik məsafəsi var. 23 il 10 ay ərzində ayda cəmi 852 manat ödəyərək sahib ola biləcəyiniz bir mənzildir. Əlavə kimin mənzillə bağlı nə sualı olsa, aşağıda qeyd elədiyim nömrə ilə əlaqə saxlaya bilər.